2021-ci ilin yanvarın 1-nə olan statistik Leriş rayonunun əhalisi 86585 nəfərdir. Əhalinin hər kvadrat kilometrə olan sıxlığı isə 80 nəfərdir. Leriş həmişə uzun ömürlülər diyarı kimi məşhur olmuşdur. Bu rayonun sakini olmuş Şirəli Müslümov uzun ömürlülük üzrə dünya rekordu müəyyən etmişdir. Onun digər həmyerlisi Məcid Ağayev 138 il və Mahmud Eyvazov isə 150 il yaşamışdır. Hazırda bu rayonda yaşı 100-ü keçmiş, lakin hələ də əmək qabiliyyəti saxlamış onlarca insan yaşayır. Səyyah etnograf tarixçi Brezin qeyd edir ki, buranın yerli əhalisi çox qədim xalqdır. Onlar keçmiş midyalardır.